Yaxın illərdə Şuşa İqtisadi Əməkdaşlıq Təşkilatının rəsmi turizm paytaxtı olacaq. Bunu Bakıda keçirilən İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin birinci turoperatorlar forumunda təşkilatın baş katibi Xusrav Noziri deyib. Forumda Azərbaycanla yanaşı Qazaxıstan, Qırğızstan, Tacikistan, Türkmənistan, Özbəkistan, Türkiyə, İran və Pakistan daxil olmaqla təşkilatın 9 üzv ölkəsindən rəsmi dövlət nümayəndələri və turizm sənayesi nümayəndələri iştirak edir. Bu il Özbəkistanın Şahri Səbz şəhəri bu adı daşıyır. Lakin 2025-ci ildə və 2026-cı ildə müvafiq olaraq Türkiyənin Ərzurum və Azərbaycanın Şuşa şəhərləri İqtisadi Əməkdaşlıq Təşkilatı regionunun rəsmi turizm paytaxtı statusunu alacaqlar. 2026-cı il turizm sayəsində regional əməkdaşlığın inkişafına daha da töhfə verəcək.